Salam değerli izleyiciler, bu videoda sizlere güven nəşriyyatın keçirdiyi sınavın suallarını izah edeceğim. Birinci, 31-ci sualdan başlayırıq. Önce dil kaydaları, yəni qrammatika sualları verilibdir və hansı cümlədə xüsusi ismin işlənib işlənmədiyini əminliklə demək olmaz deyə soruşur. Burada A variantında qorxmaz sözü verilib. Düzdür, qorxmaz adam adı kimi xüsusi isim kimi düşünülə bilir. O cümlədən sifət kimi də düşünülə bilir. Amma burada qorxmaz sifət kimi verilə bilməz. Niyə? Çünki özündən sonra gələn ismi təyin etmir. Ona görə də A variantı ola bilməyəcəkdir. Yəni qorxmaz universitet demək olmaz. Və Rusiya sözü yalnız xüsusi isim kimi düşünülə bilər və demək ki, bunu əminliklə söyləyə bilərik. Bizə əminliklə söylənilə bilməsi bilinməyən lazımdır. Və burada C variantında bir dənə söz əvvəldə gəlib. Bu da məsələn sözüdür ki, və o da normaldır ki, cümlənin başlanğıcında gəlibdir. Və bunu da bağlayıcıdır deyə ikinci bir nə xüsusi isim və yaxud da ki, digər bir formada düşünə bilmərik. Digər sözlər isə gördüyünüz kimi böyüklə yazılmayıb və biz də bilirik ki, xüsusi isimlər istənilən yerdə böyük hərflərlə yazılmalıdır. Yazın əvvəlində yola çıxan karvan miyanəyə. Yəni burada artıq böyük hərflə verilibdir. Demək ki, bunu biz əminliklə söyləyə bilərik ki, bu xüsusi isimdir. Və gəlir Y variantına, cavabımız elə Y variantı olacaqdır. Buradakı sözün əvvəlindəki mahiri adam adı kimi düşünə bilərik. Yəni yerinə yetirdi ki, mahir. Bu adamın adıdır, bunu xüsusi isim kimi başa düşdük. Və sonra buradakı mahir sözü özündən sonra gələn usta sözünə, mahir ustasından. Hansı ustasından, necə ustasından? Və bunu ikinci də bir formada sifət kimi düşünə bilirik. Deməli, cümlədə xüsusi ismin işlənib, işlənmədiyini əminliklə demək olmur Y variantında. Sözlərdən birində eyni cinsli qoşa samitlərdən birinin tələffüzü digərlərindən fərqlidir. Fikir verirsə A variantında qoşa Q. Buradakı birinci söz, birinci sözün sonuncu samitidir. Deməli, sözün sonu da milli mənşəli sözlərdə qınla qurtaranda və ondan sonra samit gələndə xiyə keçir. O, bunu isə yəni, digər sözün başlanğıcıdır və sözün əvvəlində gələn qı da elə həmişə qı kimi tələffüz olunacaqdır. Taqqıltı sözündə isə bu artıq qoşa qı söz ortasındadır və söz ortasında gələn qoşa qının birincisi qaya keçir. Deməli, bu qadır. O cümlədən tərəqqidə də sözün ortasındadır deyə qaydaya əsasən birincisi qa olacaqdır. O cümlədən diqqət sözündə də və o cümlədən nəqqaş sözündə də söz ortasında qoşa qı gəlib. Və bir daha qeyd eləmək istəyirəm, söz ortasında gələn qoşa qının birincisi qaya keçir. Amma bu birinci sözün sonu digərinin isə əvvəlidir. Deməli, cavabımız A variantı olacaqdır. Cədvəldəki sözlər əsasən əminliklə demək olar. Deməli, hal şəkilçisi qəbul etmiş sözdür. Deməli, birincini əminliklə hal şəkilçisi söz kimi düşünə bilmərik. Niyə? Çünki biz bilirik ki, çaydan, çay ismindən yaranmış leksik şəkilçili söz kimi də düşünülə bilər. Məsələn, deyirəm ki, çaydan yeni alınıbdır. Nə? Yəni, çay qabı, yəni çaydan dan leksik şəkilçi, isim düzəldən leksik şəkilçi. Bir də məsələn, çaydan keçməyə hazırlaşırdıq deyəndə də və bu da çıxışlı xallı söz kimi düşünülə bilər. Və deməli, biri düşünə bilmədik. Yəni, əminliklə deyə bilmirik ki, hal şəkilçi qəbul etmiş sözdür. Deməli, biri götürmürük. Amma dağdan sözü istənilən halda, yəni buradakı dan çıxışlı xal şəkilçisi olacaqdır. Deməli, ikini götürürük. Mənsubiyyət şəkilçisi qəbul etmiş sözdür. Deməli, daşın sözündəki ını iki cür başa düşə bilərik. Məsələn, deyirəm daşın ağırlığı. Daşın ağırlığı deyəndə buradakı ını yəli hal şəkilçisi düşündüm. Bir də deyirəm ki, sənin daşın çox ağır idi. Və bu zaman sənin sözü artıra bildiyimiz üçün əvvəlinə buradakı ın şəkilçisi olacaqdır, mənsubiyyət şəkilçisi. Deməli, mənsubiyyət şəkilçisi qəbul etmişdir, əminliklə deyə bilmədik. Çünki həm mənsubiyyət, həm də yerli hal kimi düşünə bilərik bunu. Ona görə də bu üç olmayacaqdır. Yaşım, mənim yaşım deyində birinci şəxsin təkinin mənsubiyyət şəkilçisi kimi düşünə bilirik bunu. Və digər yaşım sözünü də düşünə bilmədiyimiz üçün 4 əminliklə söylənilə bilən söz olacaqdır. 4-ü də götürürük. Şəkilçinin hal yoxsa mənsubiyyət şəkilçisi olduğunu müəyyən etmək mümkün deyil. Biz bilirik ki, ağıl, beyin, alın, burun tipli sözlərdə kökün son saiti o zaman düşür ki, ona mənsubiyyət şəkilçisi artırılsın saitdən başlayan. Deməli, burada da un şəkilçisi yalnız mənsubiyyət şəkilçisi kimi hesab olunacaqdır. Səbəb odur ki, ğının, lının arasındakı sait düşübdür və bu da yalnız mənsubiyyətdə düşən sözlərə aiddir.
deməli 6 olmayacaqdır. Amma isim, cisim, şəkil, fəsil tipli sözlərdə isə istər mənsubiyyət olsun, istərsə də ki, saitlə başlayan şəkilçi olsun, hal şəkilçi olsun, kökdəki son sait düşəcəkdir. Yəni, bunu sənin şəklin deyib mənsubiyyətə düşünə bilərsən, o cümlədən, məsələn, şəklin ən yaxşısı deyib yerli halda hesab edə bilərsən. Deməli, mümkün deyil variantı 5-dədir. Deməli, cavablarımız nə olacaq? 2, 4, 5. Biri digərlərlə sinonim ola bilməz. Deməli, dəyərli, qiymətli, bahalı və keyfiyyətli sözləri bir-birinin sinonimi kimi işlənə bilir. Ancaq zəruri sözü işlənə bilmir. Səbəbi nədir? Çünki zəruri sözünün mənası nə deməkdir? Ən lazım, ən vacib mənasındadır. Və ən lazımlı, ən vacib də digərləri ilə məna cəhətdən yaxınlıq təşkil etmədiyi üçün digərlərinin sinonimi hesab oluna bilməz. Sözlərdən hansına saitlə başlanan şəkilçi artırsa fikrin düzgün olduğunu əminliklə demək olmaz. Qonşu yazılışı ilə deyilişi fərqlənməz. Bu doğrudur, bunu əminliklə demək olar. Niyə? Çünki qonşu sözünə saitlə başlayan şəkilçi artırırıq, məsələn qonşuya. Bu olduğu kimi də tələffüz olunur, ona görə də A variantı doğrudur. El sözü, el sözü yəni oba mənasındadır və buna da yönlü hal şəkilçi artırırıq elə. Obaya mənasında və təbii ki, bu da yönlü hal şəkilçisi də ismin yönlü hal halının sualına cavab verəcək. Bu da demək ki, doğrudur. Ölkə sözü dil fərqlənməz. Bu yanlış variantdır. Səbəbi nədir? Çünki ölkə sözü sonu nəyə bitirdi? Açıq saitlə. Biz də bilirik ki, çox hecalı sözlərdə sözün sonu açıq saitlə bitən sözlərə yaya artıranda o zaman bunun tələffüzü keçir qapalıya, yəni ölküyə. Bu isə yazmışdı ki, fərqlənməz. Ona görə də cavab C olacaqdır. Könül söz kökündəki sait düşə də bilər. Biz bilirik ki, könül sözü, yəni ağıl, beyin, burun, ağız, çiyin tipli sözlər kimi yalnız mənsubiyyətdə kökünün son sait itirir. Deməli, mənsubiyyət şəkilçilərdə saitlə başlanan şəkilçi deyil, yəni mənsubiyyət kimi artıqsa itirər, yəni düşə də bilər deyir. Bu doğru fikirdir. Fəsil iki müxtəlif halda düşünə bilər. Yəni, bayaq da qeyd eləmişdik, isim, qisim, cisim, fəsil tipli sözlər. İstər saitlə başlayan şəkilçi olsun, hal şəkilçi, istərsə də mənsubiyyət olsun. Kökünün son saitini itirir. Və bu zaman həm mənsubiyyət şəkilçili söz, həm də hallı söz, yəni yerli hallı şəkilçili və yaxud da ki, mənsubiyyət şəkilçili söz kimi təhsili hal şəkilçili söz kimi düşünmək olar. Və keçirik növbəti, vurğusuna görə dəyişsə də, nitq səsinə görə mənsubluğu dəyişməyən sözünü göstərin. Deməli, vurğunu bir dəfə birə vururuq, yəni mütləq olur və bunun nitq səliyi zərfdir. Və bir dəfə də sonda olur, sifət olur. Gördüyünüz kimi, bunun nitq səsinə mənsubluğu, yəni qrammatik mənası dəyişdir. Bizə dəyişməyən lazımdır. Qalın sözündə, məsələn, bu gecədə qonaq qalın deyəndə vurğu birə düşür, feil olur. Və məsələn, qalın kitab deyəndə də vurğu sona düşür və sifət olur. Alma. Alma, alma desə inkarlıq şəkilçisi kimi bu olacaqdır feil. Meyvə mənasında alma deyincə də vurğu sona düşür və bu da olur isim. Satirik sözündə vurğunu sona qoyuruq, sifət olur və bir də satirik, yəni Mirzəli Əkbər Sabir. O zaman olacaqdır isim. Gördüyünüz kimi hər birində nitqisəliyi dəyişdi. Ancaq vurğunu burada qoysaq, onu möhkəm döyün deyincə vurğu birə düşür, yenə də feil olur. Əmr şəklində işlənmiş feil. Və bir də qayıdış növdə döyünmək kimi düşünsəz, yenə də feil olacaqdır. Deməli, hər iki halda vurğu dəyişir, amma hər iki halda feil kimi düşünülür deyə cavabımız B variantı olacaqdır. Klaster əsasən nöqtələrin yerinə yazıla biləcək sözü müəyyən edin soruşur. Deməli, birdə deyir ki, sözün tələffüzündə iki fərqli məqam var. Deməli, xarranmaq sözü necə tələffüz olunacaq, ona baxaq. Burada r-dan sonra l gəldiyinə görə l r-ya keçdi və n-mu birləşməsi var deyə n-m-ya keçdi və sözün sonundakı q da x-ya keçdi. Fərqli məqamların sayı 3 olduğu üçün A ola bilməz, burada 2 soruşurdu. Çinarlar sözünə baxaq. Və burada da R-dan sonra larlərki şəkilçisi gəldiyi üçün bu l r-ya keçibdir. Fərqli məqamların sayı 1-dir. Deməli, əlavə bir qayda demək istəyirəm sizin üçün. İndiki zaman və bir də qeyri-qəti gələcək zamandan sonra larlər gələndə l şəklində tələffüz olunur. D
Digər hallarda isə rı formasına tələffüz olunur. Məsələn, kəsərlər. Olacaqdır kəsəllər. Yəni qeyri-qeyd gələcək zaman olduğu üçün. Və yaxud da ki, kəsirlər. Yəni toyuğu kəsirlər mənasında kəsillər olacaqdır. Amma digər hallarda, yəni indiki zaman və qeyri-qeyd gələcək haldan başqa rı formasında olacaqdır və sözün sonuna rı ilə qurtarıb və lı ilə başlayan şəkilçi gəldiyinə görə bu lı rıya keçibdir. Deməli, fərqli məqamların sayı 1 olduğu üçün bu da gedəcəkdir. Deməli, şıdan sonra gələn lı şəkilçisi var. Biz bilirik ki, sı, şı, zı, tı və dıdan sonra gələn lı ilə başlayan şəkilçinin lısı adətən dıya keçir. Deməli, bu keçdi, fərqli məqamın biri bu. Az öncə qeyd etdiyim nımı qaydası var ki, orada nı, mıya keçər. Bu da 2 və sözün sonundakı qı da 3. Burada fərqli məqamların sayı 3-dür. Deməli, y variantı da gedəcəkdir. Nostalji sözündə vurğu sona düşür. Vurğu da sona düşdüyü üçün vurğusuz o aya keçir. Olacaqdır nostalji. Və fərqli məqamların sayı nə qədərdir? Bir dənə. Sadəcə o aya keçdi. Bizim də 2 istədiyi üçün B variantda gedəcəkdir. Və operetta sözündə də vurğu, daha doğrusu o vurğusuz olduğu üçün bunun tələffüzü olacaqdır A. Və qoşa T var, qoşa T-nın da ikincisi D-ya çevirlər. Deməli, fərqli məqamların sayı nə qədər oldu? 2 dənə. Və digər varianta baxırıq. Vurğu 3-cü hecəyə düşür. Deməli, vurğu burada olduğu üçün 1-2 3-cü hecədir. Bu da doğru fikirdir. Kar samitlərin sayı ilə qalın samitlərin sayı eynidir. Qalın samitlərimizin sayı nə qədərdir? 2 dənə. Hansılardır? Buradakı A, buradakı sondakı A. Karlar nə hansılardır? P-dır. Buradan da bir dənə T. Çünki o birisi D-yə keçibdir. Bəli, deməli 2-2-yədir, eynidir deyir və doğru deyir. Hansı cümlədə leksik mənası olmayan söz səhv yazılıbdır? Leksik mənası olmayan söz nə deməkdir? Köməkçi niksəsi. Yəni, səhv yazılan mütləq köməkçi niksəsi olmalıdır. Deməli, öz ləyaqətimi qorumaq. Gördüyünüz kimi bu qorumaq qınla yazılmalıdır. Amma qorumaq feildir deyə, məsdərdir deyə bu olmayacaqdır. Bizə köməkçi niksəsi lazımdır. Axı, gərək, burada qınla olmalıdır gərək və gərək də köməkçi niksəsi olduğu üçün, deməli, cavabımız B olacaqdır. Çənli, lı olmalıydı, amma bu sifətin də leksik mənası olduğuna görə C variantı gedəcəkdir. Gözləmirdi, yox, gözləmirdi olmalıydı, bu da feildir. Bunun da əsasın leksik mənası olduğu üçün bu da gedəcəkdir. O ki, bir köpüyündən köpük ki olmalıdır və günan yazılıb səhvdir və bu da isim olduğu üçün olmayacaqdır. Bizə köməkçi niksəsi lazım. Hansı cümlələrdə amonim kimi işlənə bilən söz vardır deyir. Birinci cümlədə bunu bilirəm, çətin günlərimdə sən varsan. Deməli, burada var sözünü iki cür başa düşə bilərik. Yəni, burada yerinə görə yox, ümumiyyətlə. Bir, var predikativ söz var, söz xəbər kimi işlənən var, suala cavab verməyən. Və bir də var dövlət sərvət mənasında var. Deməli, var amonim ola bilən sözlərdəndir. Yeni evlərə göz gəzdirdikcə sevincim yerə göyə sığmır da. Deməli, burada ikini götürən şagirdlər, böyük ehtimal götürənləriniz var. Amma burada ikini götürməyəcək. Niyə? Çünki göy sözü amonim olur, amma müstəqil şəkildə işləndikdə. Burada isə görürsünüz ki, yer-göy mürəkkəb sözünün tərəfi, komponenti tərəf kimidir. Yəni, biz buna amonim kimi baxacaqsa, bitövlükdə baxmalıyıq. Yer-göy sözünün amonimliyi varmı? Xeyir. Hərçənd ki, göyü var, amma o müstəqil şəkildə işləndikdə. Ona görə ikini götürməyəcəyik. Yeməyimi təzəcə bitirmişdim ki. Burada nədir məsələ? Burada miş və ondan sonraki hissələr qramatik şəkilçidir və bit, bitir. Bunun başlanğıc forması bitirdi. Və biz bilirik ki, amonimlərin başlanğıc forması əsas götürülür. Və bitirmək sözündə iki mənası varmı? Bəli. Bir, yekunlaşdırmaq mənasında və bir də bitirmək, yəni bir şeyi cücərtmək, böyütmək mənasında. Məsələn, bitkini bitirmək. Bu mənada var. Və ona görə də bunu da amonim kimi hesab edirik. Ortancıl oğul boy və qamətinə görə atasına bənzəyir. Deməli, burada boy sözünə baxsaq, boy ilə qamət mənasında boy qamət, yəni uşağın boyu, bu zaman bir mənası bu olur. Digər də, məsələn, dastanların boyu var, məsələn, Koroğlunun boyları. Bu mənada əlavə bir məna bildirdiyi üçün bu da amonim hesab olunur. Siz Xosrov barədə nəsə eşitsəniz, mənə deyin.
Və gördüyünüz kimi bu sözlərində ikinci leksik mənası olmadığı üçün 5-i də götürə bilməyəcəyik. Cavabımız 1, 3, 4 olacaqdır. Hansı ismə cəm şəkilsi artırılsa, həmin sözün yazılışı ilə deyilişi fərqlənməz. Deməli, A variantında şəhərlər sözü verilibdir və biz də qeyd elədik ki, deməli, larlər, yəni rılı birləşməsi həm lılı formasında, yəni birinci lıya keçir, ikinci dil olduğu kimi qalır və bir də rırı formasında tələffüz oluna bilir. İndiki zaman və qeyri-qət gələcək zamanda bu formada tələffüz olunur. Digər hallarda isə belə. İndi burada da zaman şəkilçisi olmadığına görə bunun tələffüzü olacaqdır. Şəhərlər formasında. Fərqli tələffüz olundu mu? Bəli. Ağaclar sözü necə tələffüz olunacaqdır? Ağaclar formasında. Və toz soranlar sözündə n-dan sonra l gəldiyinə görə nar, toz soranlar formasında tələffüz olunacaqdır. Burada isə zavodlar formasında tələffüz olunacaqdır. Amma fabriklər olduğu kimi qalacaq deyə, yəni cəm şəkilçi. Cavabımız B variantı olacaqdır. Mətni oxuyun və 41-50-ci sualları cavablandırın. İlk tamaşa. Mürsəlin uşaqlarla mehribanlığından, gözəl dərs deməyindən direktorun xoşu gəlirdi. İnanırdı ki, onunla yaxşı müəllim olacaq. Bir gün Mürsəl onun yanına gəlib dedi. Deyəsən, bu kəndin cəmatı ömürlərində teatr görməyib. Bəlkə onlara bir tamaşa hazırlayaq. Fikrin çox gözəldir, amma iki adamla nə tamaşa göstərmək olar? Qonşu kəndlərin müəllimlərini də yığarıq. Direktor gəncliyini xatırladı. O da kənddə indiyə qədər heç kəsin ağlına gəlməyən yeni işlər görmək istəmiş, kənd cəmatına tamaşa göstərməyi çox arzulamışdı. Amma kəndin ağsaqqalları ona göz ağartmışlar ki, cəmatla işin yoxdur. Müəllimsən, get öz işinlə məşğul ol. Direktor Mürsəli sinəsinə basıb bərk-bərk qucaqladı. Qonşu kəndlərin müəllimlərini razı salmaq mənim boynuma. Hansı əsəri hazırlayaq? Hacı Qəmbəri. Düz 2 ay məşq etdilər. Mürsəlin tapşırığı ilə uşaqlar evdən kilim gətirdilər. Dirəklərə bağlayıb pərdə kimi astılar. Qoyun yunundan özlərinə saqqal düzəltdilər. Hisdən bığ çəkdilər. Elə etdilər ki, heç kəs onları tanımadı. Tamaşa günü hər şey hazır olduqdan sonra Mürsəl səhnə arxasına keçəndə gözlərinə inanmadı. Kəndin hörmətli adamları, ağsaqqalar pərdənin arxasında stul qoydurub əyləşmişdilər. Burada niyə oturmusunuz deyə soruşdu. Biz həmişə yuxarı başda otururuq müəllim. Mürsəl onların burada rahat olmayacağını bəhanə edib səhnədən düşürdü. Qabaq sırada əyləşdirdi. Tamaşada hadisələrin o yeri gəldi ki, Hacı Qəmbərin evində qonaqlıqdır. Dəryada baraması batmış, Hacını sakitləşdirmək üçün məclis düzəldilmişdir. Bu məclisdə Hacının əhval ruhiyyəsini düzəltmək üçün aşıq çıxıb oxumalı idi. Tələbələrdən birinə güc bəla, bir iki hava çalmağı öyrətmişdilər. Həmin tələbə sazı köynətdən çıxarıb, yalan yanlış bir hava çaldı. Elə bu zaman cəmatın içindən bir səs gəldi. Elə çalıb oxumazlar. Bunu deyən gənc birbaşa səhnəyə gəldi. Sazı sinəsinə bastı, nə bastı. Cəmat cınqırını çıxarmadan ona qulaq asırdı. Elə bilirdilər ki, elə tamaşa budur. Səhnədəkiləri tər yuyub aparırdı. Mürsəl bir az səbir edib gördü ki, aşıq qurtarana oxşamır. Birdən ağlına bir fikir gəldi. Əyilib cəbinin qulağına nəsə dedi. Əlindəki çəliklə cəbini vurdu. Mənim gəmim dəryada qərq olub, siz isə burada kef məclisi düzəldibsiniz. Cəbi qışqırmağa başladı. Ay cəmat, hacının yenə dəliliyi tutdu. Özünü aşığın üstünə salıb, cəmatın içinə itələdi. Hacının, çəliyinin biri də cavan uşağı aşığa dəydi. Cəmat gülüb özünə gələnə də tamaşanı davam etdirdilər. Ertəsi gün cəmat axşamki hadisədən danışır, Mürsəldən yenə tamaşa olub olmayacağını soruşurdu. O, olacaq deyirdi. Məni yenə çəliklə döyəcəksənmi? Bunu deyən gənc aşıq idi. Mürsəl geri dönüb onu qucaqladı. Nöqtə nöqtə, sən isə havanı havaya çalıyıb oxuyurdun. Bəs səni səhnədən necə uzaqlaşdırmalı idim? Deməli, birinci sualda uyğunluğu müəyyən edin soruşur. İki dənə hissə verib, Hacı Qəmbər əsərinin məzmununa aiddir, yəni əsər necə var, elədir. Bir də Hacı Qəmbər əsərinin məzmununa aid deyil, yəni bu da yəni tamaşanın gedişinə əlavələrdir. Bunu müəyyənləşdirməliyik. Deməli, A variantında tamaşaçılardan biri bir nəfərin səhniyə çıxıb sazda ifa etməsi. Bu, əvvəlcədən düşünülməmiş bir şeydi, əlavə bir şeydi. Deməli, bu məzmuna aid olmayacaq xüsusiyyətdir deyə A-nı gətirib yazırıq 2-yə.
Hacı Qəmbərin başını qatmaq üçün qonaqlıq məclisinin təşkili bu əsərin məzmunu ilə əlaqəli bir şeydir. Yəni onu yazan necə yazıbsa o formada da yerinə yetirilirdi deyə bu məzmuna aid olandır deyə beyni birə yazırıq. Hacı Qəmbərin evindəki məclisdə aşıq musiqisinə yer verilməsi. Deməli, burada da əvvəldən var idi ki, Hacı Qəmbərin əhvalını düzəltmək üçün orada aşıq oxuyur, yəni aşıq oxunmalıdır. Bu, yəni əvvəlcədən əsərin elə məzmununda olan bir şeydir deyə C variantını da məzmuna aid hesab edirik. Hacı Qəmbərin çəliklə səhnədəki adamları vurması bu isə əlavə bir şeydir. Niyə? Çünki oradan aşığı çıxartmaq lazım idi. Çünki aşıq, yəni səhniyə özü daxil olan bir aşıq var idi ki, o isə tamaşanı yarımçıq saxlayıb, yəni cəmaata ifa edirdi və bitirmək də bilmirdi. Yəni onun tamaşadan, səhnədən çıxması lazım idi ki, tamaşanı davam etdirə bilsinlər. Və bu da çəliklə vurub onu çıxarır ki, və bu da əvvəlcədən düşünülməmiş bir şey idi deyə D variantında yazırıq 2-yə. Deməli 1-ə BC, 2-yə AD, o da A variantındadır. 42-ci sualda hansı fikirlər mətnin ümumi məzmunu ilə səsləşir? Özündən gücsüzə qəzəblənən gücsüzlüyünü göstərir. Deməli, bu mətnin ümumi məzmunundan səsləşməyən bir fikirdir. Düzdür, bəlkə də diqqətiniz çəkibdir ki, orada direktora o vaxtı ağsaqqallar icazə verməmişdi. Yəni, bu da o zaman insanların, yəni həmin o yaşayan insanların el ağsaqqallarının yəni adətən ənəsi idi, örfdən gələn bir şey idi. Yəni orada müəllimi gücsüz hesab etmək o doğru hesab olunmaz. Ona görə də bir variantı uyğun gəlməyəcək. Uğurun iki səbəbi var, səbir və ümid. Yəni burada da Mürsəlgilin timsalında bunu görürük ki, səbiri ilə və ümidi ilə istədikləri, yəni insanlara tamaşa göstərməkdir ki, həmin o məqsədlərinə səbir və ümid ilə çatırlar. Baş-başa verməyincə daş yerindən qalxmaz. Fikir verdinizsə, əvvəldə səslənir ki, iki müəllimə nə tamaşa göstəriləcək, amma ardından digər müəllimləri də işə qatmaqla istəklərinə nail oldular. Ona görə də 3 də doğru olacaq. Əlindən bir iş gəlməyən 10 danışar. Bu, o zaman olardı ki, məsələn, direktor və ya Mürsəl əlindən iş gəlməsin, amma artıq danışmış olsun, bunu da heç biri etmir deyə bu variant da uyğun gəlməyəcəkdir. Deməli, cavabımız 2-3 olacaqdır. Deməli, mətndə üzərində rəqəm yazılmış sözlərdən kontekstə görə qarşılığının işləndiyi cümlələri müəyyən edin deyir. Öncə rəqəmləri müəyyənləşdirək görək haradadır onlar. Deməli, burada göstərməyi sözü var. Bir buradadır, sonra 2-ni axtarırıq. Deməli, sözləri öncə müəyyənləşdirdik, indi mənalarına baxaq. Burada soruşur ki, sərgidə gənc rəssamın ən yeni əsərləri nümayiş etdirildi və birdə də göstərildi verilmişdi. Deməli, bu variant, yəni göstərildi, nümayiş etdirildi, doğru gələcəkdir. Birdən bu səssizliyin içindən pəstdən oxunan bir nəğmə eşidildi. Deməli, səs gəldi, eşidildi. Burada da bu 2 ilə doğru gəlir. Deməli, 1-2 olmayan variantları çıxsaq, digər variantlar çıxacaqdır və qalır 5. O notları özünə ram edən, onlara meydan oxuyan bəstəkar idi və 5-də də nə işlənibdir? Sən isə havanı havaya calayıb oxuyurdun. Heç bir sözün kontekstə uyğun mənası burada işlənmədiyinə görə yalnız variantımız Y variantı olacaqdır. Mətnə əsasən cədvəldəki uyğun fikirləri müəyyənləşdirin deyir. Deməli, doğru lazımdır birinci sütunda. Mürsəl tamaşadan sonra kənddə teatr yaratmağa qərar verdi. Deməli, bu mətnin məzmununda belə bir işarə yoxdur. Bəlkə bu sonradan bəlkə olmuş olsun. Yəni, olsa da bu ehtimal ola bilər. Yəni, belə bir fakt yoxdur deyə bu yanlış olacaqdır. Mürsəl səhnəni qurmaq üçün uşaqlardan da kömək istədi. Fikir versəydiniz, yəni xatırlayırsınızsə, mətndə uşaqlardan kilim xalça gətirməsini istəmişdi. Deməli, bu doğru fikirdir. Gənc aşıq özünə qarşı kobud münasibətə görə çox incimişdi. Bu yanlış fikirdir, çünki orada da qucaqlayır və bir də növbəti tamaşanın olub-olmayacağını soruşur. Əgər incimiş olsaydı, bunu niyə soruşsun ki? Tamaşada aktyor kimi iştirak edən müəllimlər üzlərini qrimləmişdilər. Bu doğru fikirdir. Niyə? Çünki qoyun yunundan saqqal və yaxud da ki, hissdən üzlərinə qara çəkmişdilər. Bu doğru fikirdir.
Növbəti təşkil olunacaq tamaşada cəmaat da müəllimlərə dəstək olacaq. Bu artıq yəqin ki, rəğbət qazandığı üçün, yəni bunu ancaq biz ehtimal eləyə bilərik ki, yəni artıq insanlar da öz dəstəyini əsirgəmir. Yetər ki, kəndlərində belə maraqlı o səhnələr, tamaşalar hazırlansın. Deməli, bunu ehtimal etmək olar mətnin məzmununa görə. Bacarıq və istedadına görə Mürsəl teatrda işləmək təklifi alacaqdır. Ümumiyyətlə, bunun belə bir arzusu yoxdur ki, yəni biz bunu bir ehtimal eləyək ki, Mürsəl teatrda işləyəcək. Çünki özü müəllimdir və məqsədi teatr göstərmək, tamaşa göstərməkdirsə və zaten bunu bacarıb və davam da eləyə bilər, bunu bu formada davam etdirə bilər. Ancaq bunun üçün teatrda işləməsinə gərək yoxdur, bunu ehtimal edə bilmirik. Deməli, doğruların altından doğru, yanlışın altından yanlış 3, ehtimalımız da 5. Deməli, cavabımız C variantı olacaqdır. Ehlers-Venn diaqramına əsasən doğru fikirləri göstərin. Deməli, xalq üçün can yandırır. Bu, bir fikri direktor üçün doğru fikirdir. Ancaq o cümlədən Mürsəl də yandırdığı üçün birin burada olması yanlış fikirdir. Yəni, bir gərək ortada olsun. Deməli, birin burada olmaması, ortada olmaması yanlışdır. Tamaşa zamanı iştirak edib etməməyi aydın olmur. Mürsəli bilirik, amma direktoru əminliklə söyləyə bilmərik deyə bu fikir doğrudur. İki olmayan variantda çıxacaqsınız. Təhdidə məruz qalmaq, deməli, təhdidə məruz qalıbdır direktor. O vaxtı ağsaqqallar ona göz ağardıblar. Yəni, müəllimlik icazə vermirlər ki, teatr və ya tamaşa etsin. Deməli, üç də burada olmalıydı. Yəni, üçün burada olması, ortada olması, yəni Mürsələ aidiyyatı olmadığı üçün yanlışdır. Və üç variantı da bizə lazım deyil. Vəziyyətdən çıxış yolu, çıxış yolu tapmağı bacarır. Deməli, bu hər ikisinə aid xüsusiyyətdir deyə, deməli, doğru götürəcək. İndi əsaslandırmaq da lazımdır ki, yəni vəziyyətdən məsələn direktor necə çıxış yolu tapır? Deməli, iki nəfər olur, yəni başqa rolları oynamağa başqa şəxslər olmayınca direktor deyir ki, mən başqa müəllimləri dəvət edərəm o mənim boynuma. Və yaxud da ki, ağsaqqallar, indi Mürsəli əsaslandıraq, ağsaqqallar gəlir, o əyləşirlər məclisdə və soruşur ki, burada niyə oturmusunuz? Və deyir ki, biz həmişə yuxarı başda əyləşmişik. Yəni, indi tamaşanın səhnəsi hissəsində əyləşiblər. Və onlar da, Mürsəl də həmin ağsaqqalları söz tapıb, aşağı, onlar üçün oranın rahat olmadığı deyərək aşağıya sala bilir. Deməli, ikisi də vəziyyətdən çıxış yolu tapmağı bacaran bir adamdır deyə 4 də doğrudur. Deməli, 2-4. Gələcəklə bağlı inam ifadə olunur. Mətnin ən birinci abzasında fikir verirsə, burada belə bir ifadə var. Ondan yaxşı müəllim olacaq. Deməli, gələcəklə bağlı inam ifadə olunan Mürsəldir və doğru cavabdır 5. Tamaşa zamanı yaranan qarşılıq onu ruhdan salır. Ümumiyyətlə, burada heç kəsi ruhdan salmır, heç belə bir ifadə olunmayıbdır. Deməli, cavabımız 2-4-5 olacaqdır. 46. Mətnə əsasən cədvəli doldurun. Kənd ağsaqqallarının direktorun gəncliyi dövründəki xasiyyətləri. Yəni, xalqın əvvəlki vəziyyətini soruşur. Yəni, o zaman insanlar, yəni ağsaqqallar necə bir idi xarakteri haqqında deyəcəyi. Deməli, müəllimin işinə müdaxilə edirdilər. Yəni, əsaslandırma da olaraq gətirirək ki, o tamaşa göstərmək istəyir. Onlar isə göz ağardır. Və nüfus sahibi insanlar idi. Bunu da necə əsaslandıra bilərik? Yəni, artıq onların sözünün qabağına söz deyən olmamışdı. Və yeniliyə açıq deyildilər. Yeniliyi qəbul etmirlər. Necə ki, qeyd edirik ki, direktor belə bir iş təklif eləyən vaxtı ağsaqqallar bunu qəbul etmir. Deməli, bu xüsusiyyətlər və ya buna yaxın xüsusiyyətləri kənd ağsaqqalları üçün yaza bilərik. Bəs indiki dəyişən dövrdə, indiki gənclik hissiyə qədər dəyişən, yəni gəncliyindən bugünə qədər ki, hissədə dəyişən xasiyyətləri nələrdir? Artıq onların tərsini yazacaq. Yəni, artıq tamaşıya müdaxilə eləmədilər, tamaşıya mani olmadılar. Yəni, Mürsəlin və yaxud da ki, ona kömək eləyən dəstək olan direktorun fikrinə qarşı çıxmadılar. Sonra hətta özləri tamaşanı izləməyə gəldilər. Artıq dövrün tələbi ilə razılığa gəliblər, ayaqlaşıblar, uyğunlaşıblar deyə də bilərik bunu ağsaqqalların indiki xasiyyətləri haqqında.
47-ci suala keçirik. Mətndəki hadisələrə əsasən təqdir və tənqid edilə bilən məqamları müəyyən edib yazın deyir. Təqdir edilə biləcək, yəni bəyənilmiş, qəbul edilmiş fikirlər lazımdır. Birinci inkişaf və meyillilikdən yazacağıq. Artıq bunda əsaslandırma gətirməliyik. Necə əsaslandırma gətirəcəyik? Artıq ağsaqqallar da dövrün bu tələbləri ilə uyğunlaşırlar və qəbul edirlər. Əvvəlki direktorun gənclik dövründən fərqli olaraq artıq Mürsəlin işinə mane olmurlar, əksinə özləri də izləməyə gəlirlər. Cəmaatı düşünmə və cəmaatı düşünmə kimdə var? Yəni direktor və o cümlədən Mürsəli qeyd eləyə bilərik ki, onlar yəni xalqı üçün mədəni inkişafı üçün nə edirlər? Teatr, tamaşa göstərirlər. Və əlbirlik məsələsi də təqdir oluna biləcəkdir. Birlik məsələsi, əlbirlik, birlikdir ki və bunlar da müəllimlərin bir olub bu işi ərsiyə gətirməsini də əsaslandırma olaraq gətirə bilərik. Bəs tənqid edilə biləcək məsələlər nədir ki? Və bu da direktorun cavanlıq vaxtında olan axsaqqalların hərəkətlərinə görədir ki, yeniliyə qarşı çıxmaq, yəni mədəni tərəqqiyə qarşı çıxmaqdır ki, yəni müəllimlərin işinə mane olmuşdular, yəni direktora mane olmuşdular, yeniliyə qarşı çıxmışdılar, bunu yaza bilərik və əsaslandırma kimdə? Bəli, direktorun işinə mane olmaq. Yəni o vaxt ki müəllim idi, indi direktordur. Yəni onu söyləmək olar. Mətndə hadisələrin baş verdiyi dövrdə ölkədəki mədəni mühit haqqında iki fikir lazımdır. Yəni onu yazmaq lazımdır. Deməli, müəllimlər xalqın mədəni həyatında fəal iştirak edirlər. 1. Sonra teatr tamaşası təşkil olunur. Sonra musiqiyə maraq. Yəni, əsasən də, xüsusən də şifahi xalq ədəbiyyatının bir qolu olan aşıq yaradıcılığına, yəni aşıq musiqisinə marağın, sevginin olması. Çünki orada gənc aşığın ifasına, yəni cınqırarını belə, səsini yəni belə çıxartmadan dinləmələri. Sonra mətndə nöqtələrin yerinə məzmuna uyğun fikir yazın. Yəni, məzmunu uyğunlaşdırıb yazmaq lazımdır. Mətnin həmin o nöqtələr qoyulmuş yerinə qaydırıq. Deməli, bunu deyən gənc aşıq idi, Mürsəl geri dönüb onu qucaqladı. Və burada nöqtələr qoyub, sən isə havanı havaya çalıb oxuyurdun. Deməli, bunu yəni əvvəl olmuş hissəsinə qayıtmaq lazımdır. Yəni, baxaq görək, o hardandır. Deməli, sazı sinəsinə bastı, nə bastı? Cəmaat cınqırını çıxarmadan ona qulaq asırdı. Elə bilirdilər ki, elə tamaşa budur. Səhnədəkiləri tər yuyub aparırdı. Səhnədəkiləri tər yuyub aparırdı. Yəni, səhnədəkilər kimlərdir? Bu, müəllimlər, yəni indiki tamaşa göstərənlərdir. Və bunların bu əhvallarını nəzərə alaraq söyləyə bilərik ki, bax bura, nələr söyləyə bilərik bunlara? Məsələn, bizi tər yuyub aparırdı, sən isə havanı havaya calayıb oxuyurdun. Və yaxud da ki, biz qan tər içində idik, sən isə havanı havaya calayıb oxuyurdun. Yəni, baxın, bir daha qeyd eləmək istəyirəm. Bax, buradakı vəziyyəti nəzərə alıb, zaten də bizə soruşur, deyir ki, mətnin məzmuna uyğun olaraq deyib, bura mətnin məzmuna uyğun olaraq ifadə yaza bilərik bura. Və növbəti mətnlə bağlı sonuncu cümləmiz var. Mətnin məzmununa əsasən hansı fikir təksib edilə bilər, yəni inkar edilə bilər, seçiminizi əsaslandırın. Növbəti tamaşa hazırlanarkən tamaşada aşıq obrazı olmasa da, gənc aşığa sazda ifa üçün az bir zaman ayrıla bilər, çünki xalq onun ifasını sevir. Bu doğru fikirdir, yəni necə ki həqiqətən də heç əvvəldən düşünülməmiş şəkildə aşığın ifası necə ki bəyənilir, hətta deyir ki, xalq elə bilir ki, elə tamaşa budur. Bu, doğru fikirdir. Ona görə bu təksib edilə bilməz. Yəni, növbəti dəfədə tamaşanın pərdələri arasında və yaxud da ki, hər hansısa bir hissəsində, yerində yer vermək olar. Bu, doğru fikirdir. Ona görə bunu götürmürük. Bundan inkar etmək olmaz. Növbəti tamaşa hazırlanarkən, tamaşada aşıq obrazı olmasa da, gənc aşığa sazda ifa üçün az bir zaman ayrıla bilməz. Çünki tamaşa müəllif tərəfindən necə yazılıbsa, o şəkildə səhnələşdirilir. Bunu təksib eləmək olar. Niyə? Çünki biz mətndə gördük ki, yəni düzdür, hərçənd ki, bu əvvəlcədən düşünülməmiş idi. Yəni,
əvvəlcədən düşünülmüş hansı idi? Yəni başqa bir adama yer verilmiş deyir. Yəni o da uşaqlardan biri idi. Ancaq o ifanı istənilən səviyyədə etməmişdir. Amma bir aşıq içəri çıxdı, yəni səhniyə çıxdı və gözəl şəkildə, yəni xalqın da marağını oyada biləcək şəkildə etdi. Və yəni bir əsaslandırmamız da budur. Gətirə bilərik ki, mətndən də görünür ki, gənc aşıq çıxır və insanların marağını oyadır, insanları cəlb edir və bu formada verilə bilər. Yəni bu inkar ediləcək fikir növbəti ikinci fikirdir. Mətn oxuyun və 51-60-cı sualları cavablandırın. Deməli, sirlərlə dolu dünya mətnidir. Bunu özünüz videonu sağlayaraq yaxşıca şəkildə onu oxumalısınız. Ondan sonra suallara cavab verməlisiniz. Bəzən publistik mətnlərin dili çətin olur və yaxud da ki, oradakı verilən hadisələrin hamısını birdən dərk eləmək olmur və yaxud da ki, yaddan çıxır. Ona görə də mətni yaxşı-yaxşı diqqətlə oxumaq lazımdır. Deməli, birinci suala keçid edirəm. Hansı fikirlərin yeri dəyişilsə, cədvəldəki uyğunsuzluq aradan qalxar. Deməli, burada birinci uçan naməlum obyekt, yəni UNO-dan söhbət gedir. Və burada isə üzən naməlum obyektdən və bu da UNO-dan söhbət gedir. Deməli, birinci yazıb ki, gəmi ilə toqquşma təhlükəsini vaxtında dəf edərək gözdən itmişdi. Yəni, burada mətndə də yadınıza gəlirsə, yəni bir səyyah burada qeyd edir ki, gəmiyə az bir zaman qalmış, yəni suyun içərisində bunu izləyirlər və gəlir görür ki, az bir hissə qalmış, bu suyun altına getmişdir, yəni gözdən itmişdir. Deməli, bu gəmi suyun içərisində olduğu üçün su gəmisindən, yəni suda üzən gəmiyə bağlı olacaq və bu da üzən sözünə, yəni bu biri tərəfə keçəcək deyir, bir yanlışdır. Deməli, bir bu biri tərəfə keçməlidir. Görən insanlar onun silindir şəklində olduğunu deyirlər. Və həmin hissədə də, yəni bunu qeyd eləmişdilər və onu tapsaq. Deməli, təxminən 33 metr uzunluğunda bu cisim mavi işıq saçırdı. Argentina gəmisi olan bir qrup insan dənizə baxarkən qəflətən, bax fikir verdi, silindir şəkildə bax fikir verirsiniz, söhbət inodan gedir. Və bu da gəmi ilə bağlı olan hissədir deyə bu da bu biri tərəfə keçməli idi. Başqa ölkələrə nisbətən İngiltərəyə daha çox gəlməsi güman edilir. Deməli, bu da mətndə öz əksini tapıb, yəni yazıb ki, İngiltərənin Stonehenge bölgəsi bu çevrələrin vətəni kimi tanınsa, deməli, ən çox İngiltərədədir deyə bu fikir doğrudur. Yəni, bu fikir doğrudur və UNO-ya aiddir. Yəni, söhbət orada UNO-dan gedir. Sonra keçirik bu biri tərəfə üzən naməlum obyekt haqqında ən böyüyünün uzunluğu 280 metrə çatır. Geometrik modellər və ya şəkillər yaradır. Deməli bu 280 metr məsələsi də fikir verirsə buradadır. Və bu da gördüyünüz kimi UNO-lar yazıbdır. UNO və 280 metr. Deməli UNO-ya gəlməlidir. Bu dördü keçiririk bu biri tərəfə. Düzəldilməsi insan bacarığı xaricində olan çevrələrin bu obyektlərə aid olduğu düşünülür. Deməli, burada UNO-dan danışır və insanın bu çevrələrin insan tərəfindən düzəldilmədiyinə sübut kimi göstərir. Çünki xəta falan yazıb burada və söhbət də burada UNO-dan gedir. Çünki biz bir daha qeyd edirəm, əkin tarlalarından başlayaraq buradan bu hissəyə qədər ancaq UNO-dan söhbət gedir. Deməli, bu da üzən yox, onu tərəfə keçməlidir ki, yanlışlıq aradan qalsın. Yerə gəlib getmək üçün su yollarından istifadə edir. Əlbəttə ki, bu üzmək sözü ilə əlaqəlidir. Yəni, üzən su yollarından istifadə edir. Deməli, altının burada verilməsi doğrudur. Deməli, yanlışlar. Yəni, 1 ilə 2 keçməliydi bu biri tərəfə, 1 ilə 2 bu tərəfə keçməliydi. 5 ilə 4 bu biri tərəfə keçməliydi və yanlışlıq aradan qalxmalıydı. 52-ci sual. Hansı cümlə ilə mətnin ən azı 2 abzasını genişləndirmək olar? Deməli, mümkün olan birbaşa doğru variantla başlamaq istəyirəm. Deməli, C variantı da bu. Niyə? Burada qeyd olunur ki, hadisə naməlum obyektlərin mövcudluğuna insanın şahidlik etməsi faktı hesab edilə bilər. Bu doğrudur ki, çünki buna iki yerdə rast gəlirik. Bunun biri hardadır? Deməli, bir qrup insan dənizə baxarkən qəflətən silindir şəklində bir əşyanın üzdüyünü görüb heyrətə gəlirlər. Deməli, baxın, gördüyünüz kimi insan, yəni belə bir şeylə rast gəlib və bunu izləyibdir. Bu biri buradadır.
Biri de hardadır. Eyni biri de bak burada gözünü gösterir ki üzerinde uçan ve yerde hiçbir gayri adi şeye rast gelmemiş bir pilot tahminen 45 dakika sonra eyni yerden geçerken geniş ve geometrik bakımdan kusursuz grafika üsurun arasındaki bir ekin çevresinin yaratıldığını görmüştür. Bakın yani pilot da nedir? İnsandır. Yani insan görüptür. Ve burada da C varyanda değil ki hadise namalim obyektlerin mevzusluğuna insanın şahit etmesi faktı hesap edilebilir. Demeli doğru yani iki abzası genişlendirebileceği ifade olarak C'ni yazmak mümkündür. 53. suala keçid alırıq. Mətnin strukturunu dəqiqləşdirmək üçün hansı düzəliş aparılmalıdır? Mətnə giriş hissə əlavə olunmalıdır. Buna ehtiyac yoxdur, çünki mətnin birinci abzas ilə giriş hissəsidir. Mətnin ilk və sonuncu abzaslarının yeri dəyişdirilməlidir. Bu yanlış variantdır. Çünki başla ümumi məlumat verilir və bu da elə mətnin giriş hissəsidir. Və son da yekunlaşdırmadır ki, və bu da sonuncudur və sonuncu da elə yekunlaşdırır. Ümumi söylənilmiş fikirləri. Burada da heç bir problem yoxdur. Deməli, ikinci abzas, iki abzas şəklində verilməlidir. Orada da elə bir qüsur yoxdur. Və mətnin ilk abzası mətndən çıxarılmalıdır. Xeyr, yəni o zaman mətnin giriş hissəsiz olardı. Üçüncü abzasın birinci ve ikinci cümlelerinin yeri değiştirilmelidir. Baxaq görək. Deməli, fikir verirsə, önce burada normalde birinci məlumat verilməlidir ki, 30 iyun 1967-ci ildə bir Argentina gəmisi olan Navierada olan bir grup insan denize bakarken gafleten silindir şeklinde bir eşyanın yüzdüğünü görüp heyrete gelirler. Yani önce bu silindir şeklinde olan bir eşya hakkında məlumat vermək lazım idi. Ondan sonra həmin o silindir şeklinde olan eşyanın təxminən 33 metre uzunluğunda olduğu hakkında məlumatı verməli idi. Deməli, önce bundan başlamalı idi, sonra təxminən ifadəsindən davam eləməli idi. Bu baxımdan Y variantı olmalı idi ki, belə dəyişiklik edilsin və variant mətnin strukturu dəqiqləşsin. Mətndə belə fikirlər ifadə olunmayıb, UNO və UNO-nun mövcudluğu elm tərəfindən inkar edilir. Ümumiyyətlə, UNO və UNO ilə bağlı elm haqqında, yəni elm tərəfindən yəni inkar edilməsi və yaxud da ki, qəbul edilməsi haqqında bir məlumat verilməyibdir. Ona görə də bunu götürürük. UNO-lar su yolu ilə geri qayıtsa da, UNO-lar bir daha geri qayıda bilmir. Yəni, UNO-ların bir daha geri qayıda bilməməsi haqqında da bir məlumat yoxdur. Naməlum obyektlər yerə həm hava, həm də su yolu ilə gəlirlər. Yəni bu zaten verilibdir. Yəni su yolu ilə gələnlərə UNO və digərinə də UNO deyirlər. Bu var. Naməlum obyektlərə aid edilən bəzi fəaliyyətlər insanlar tərəfindən həyata keçirilir və bu da mətndə ifadə olunubdur. Niyə? Çünki deyir ki, insanların etdikləri qüsurludur. Əgər mətnə təkrar qayıdıb baxsanız bunu görəcəksiniz. UNO və UNO artıq sirri açılmaqda olan təbii xarakterli obyektlərdir. Əksinə, yəni təbii yox da qeyri olduğunu söylüyor. Bunu mən sizə mətnən göstərim. Deməli, burada yazır ki, təbii xarakter daşımayan, qeyri-adi obyektdir. Təbii xarakter daşımayan, yəni inkar olaraq verir. Bu isə yazır ki, təbii xarakteridir. Yəni tərsini yazır. Ona görə də bu yanlışdır. O baxımdan da cavabımız A olacaqdır. Deməli, cümlələrin birində mətndə tünd qara hərflərlə verilmiş söz kontekstdəki mənasına uyğun işlənmişdir deyir. Həmin varianta mətnə qayıdırıq ki, görək orada hansı mənada işlənir. Ümumiyyətlə çıxmaq sözünün çoxlu sayda mənaları var. Yəni leksik mənaları var. Çoxumuz bunu bilməsək də bu barədə çıxan çoxlu raportlar mövcuddur. Yəni bu barədə çıxan məlumatlar yayılan, bilinən mənasında olacaqdır. Və bu da uyğun gəlir hansında. Məsələn, digər uşaqları da çağırın. Bu axşam gəzintiyə çıxaq. Yəni bunun heç əlaqəsi yoxdur. Yeni ixtira haqqında çıxan xəbərlər həqiqəti əks etdirmir. Aha, deməli elə çıxan raportlar, xəbərlər elə həmin mənada işlənibdir deyə 55-ci sualımızın cavabı B olacaqdır. 56-cı suala keçid alırıq. Mətni əsasən cədvələ tamamlayın. Müddəə verilib, yəni boş buraxılıb, biz onu müəyyənləşdirməliyik. Sadəcə müddəəni təsdiq edən faktlar verib və bir cümlədə mətndən bir ifadə verilib. Əkin çevrələri riyazi baxımdan çox qüsursuz olur. Ümumiyyətlə, mətndə iki şeydən danışılır. Bir UNO-dur.
Və bir də ün odur. Unu nədir? Uçan idi. Ün nədir? Üzəndir. Əkin yer çevrələri hansı idi? Üzən yoxsa uçan? Təbii ki, uçan idi. Ona görə də bura unla bağlı bir fikir yazmalıyıq. Deməli, nə yaza bilərik ki, əkin çevrələri yazı baxımından çox qüsursuz olur? Bununla bağlı müddəyə nə yaza bilərik? Məsələn, yəni unla bağlı yaza bilərik ki, yəni unu mövcuddur. Yəni həqiqətən unu var, unular mövcuddur belə yaza bilərik. Və yaxud da ki, qeyd edə bilərik ki, yerə qeyri-adi obyektlər gəlir. Belə bir şey yaza bilərik. Və yaxud da ki, yerdəki bəzi işlər insan gücünün xaricindədir. Belə bir ifadədə yaza bilərik. Bu oldu müddəyə fikir. İndi həmin o söylədiyimiz unular mövcuddur və yaxud da ki, yerdəki bəzi işlər insan gücünün xaricindədir ifadələri ilə bağlı müddəyə fakt gətirmək lazımdır, həmin faktlar. Məsələn, burada belə bir abzas, yəni burada nə var idi? Qeyd olunur ki, yerdən keçərkən, yəni o geniş və geometrik baxımdan qüsursuz qrafika üsulunda əsrarəngiz bir əkin çevrəsinin yaradıldığını görmüşdü. Yəni bunu pilot görür. Yəni bu pilotun gördüyü hadisəni fakt olaraq yaza bilərik. Ondan sonra başqa nə yaza bilərik? Deməli, bunu da yaza bilərik ki, yəni bu unuların mövcud olması ilə bağlı əkin tarlalarındakı geniş ərazilərdə unular bir gecə içində böyük geometrik modellər və ya şəkillər yaradırlar. Yəni bu cümlələri də fakt olaraq mətnin daha doğrusu cədvəlin bu hissəsindən yazmaq mümkündür. Və keçirik 57-ci suala. Mətndə altına xətt çəkilmiş sözlərə əsasən cədvəli tamamlayın. Deməli, bizim verilən altına xətt çəkilmiş iki dənə sözümüz var. Biri səs sözüdür və biri də sürət sözüdür. Mətndə işləndiyi hər iki söz, yəni səs də, sürət də mətnə təkrar baxsanız görərsiniz ki, həqiqi mənada işlənibdir. Əgər söz həqiqi mənada işlənibsə, informativ funksiya daşıyır. Və digər funksiya, geriyə iki dənə funksiya qalır, yəni bunlar informativdirsə, ya poetik yazmalıyıq, ya da ki terminoloji yazmalıyıq. Deməli, səs sözünü müxtəlif məcazi mənada işlətmək olar. Məsələn, deyirəm ki, xanəndənin səsi insanları uzaqlara aparırdı. Yəni, məcazi mənada belə bir cümlə işlədə bilərik. Və yaxud da ki, səs sözünü necə işlədə bilərik? Termin. Yəni, məsələn, danışıq səslərindən bəhs edən elmin adı fonetikadır. Yəni burada Azərbaycan dilindən, yəni dərsliyin dilindən verilmiş bir ifadə işlədə bilərik. Sonra sürət sözünü, yəni fizika oxuyan şahidə daha yaxşı bilər ki, sürətin tərifini yaza bilərsiniz. Ya o zaman terminoloji funksiya daşıyacaqdır. Və yaxud da ki, sürət sözünü məcazi mənada işlədə bilərsiniz. Məsələn, deyirəm ki, ildırım sürəti ilə gedirdi. Yəni bu formada da məcazi şəkildə ifadə etmək olar bunun. Və növbəti sual mətndə çərçivədə verilmiş sözə əsasən cədvəli doldurun. Sözün mətndən kənar ifadə etdiyi mənası, yəni qarşılığı istəyir bizdən. Çərçivədə verilmiş söz nədir? Çərçivədə verilmiş söz baxarıq. Deməli, çərçivədə verilmiş söz gücdür. Güc sözünü hansı mənalarda işlədə bilərik? Deməli, bacarıq, qüvvə mənasında işlədə bilərik. Bu mənalarda işlətmək olar. Və ondan sonra həmin bu bacarıq, qüvvə və taqət sözlərini də yəqin ki, mətnində işlətməyiniz sizin üçün rahat olacaqdır. Məsələn, artıq onun taqəti qalmamışdır və yaxud da ki, onun bacarığı çox şeyə yetir. Bu tipli cümlələr qura bilərsiniz. Yəni artıq bunu cümlələrdə işlətmək məncə sizə çətin olmaz. 59-cu suala keçid alırıq. Mətni əsasən cədvəli tamamlayın. Abzas verilib, boşluq buraxılıb. Həmin abzasa aid plan bəndini özü verib və həmin abzasda etimad edilən fikir nədir o haqda, onu da biz özümüz tamamlamalıyıq. Ümumiyyətlə, pilotun müşahidəsi, yəni deməli pilot haqqında ümumiyyətlə harda söhbət gedir? Mətnin bu hissəsində. Və bu da mətnin son abzasıdır. Və son abzasıdır. Neçənci abzas eləyir? 8-ci abzas. Deməli, mətnin bu hissəsinə son abzas və yaxud da ki 8-ci abzas yaza bilərik.
Ve pilotun müşahidəsini haqqında, yəni bu bir plan bəndidir. Həmin abzasda nəyə ehtimal edirik? Yəni ehtimal edirik ki, mətnə qayıdıb baxar, küsursanız görürsünüz ki, orada yəni həmin sahənin insan tərəfindən formalaşdırılmadığı qeyd olunur. Deməli, həmin sahə insan tərəfindən formalaşdırılmayıb və yaxud da ki, qeyri-adi və yaxud da ki, qeyri-insani varlıq tərəfindən edilibdir deyə bilərik. Sonra 7-ci abzas, yəni ondan bir abzas qabaqda nədən söhbət gedir? Mətnin qayıdırıq bu hissəsinə, görürsünüz ki, burada qeyd olunur ki, əkin çevrələrinin xüsusi cəhəti odur ki, əkinlər yerə yatmış vəziyyətdədir, yerdən bir qarış yüksəlikdədirlər, onlar qətiyyən qırılmamışdır və bu halda böyüməyə də davam edə bilir. Deməli, bundan bağlı bir plan bəndi qursaq nə qura bilərik? Qeyri-adi əkin sahəsi bu formada bir dənə plan bəndi qura bilərik. Və sonra həmin fikir, yəni ehtimal olunan fikir nədir? O zaman da yaza bilərik ki, həmin o sahədəki dəyişikliklər qeyri-insani varlıqlar tərəfindən yerinə yetirilir. Bunu da fikir olaraq söyləmək mümkündür. Və sonuncu suala gəlirik. 2 və 3-cü abzasların hər birində məna yaxınlığı baxımından bir-birindən qarşılıq təşkil edən sözləri müəyyən edərək yazın. Hər abzasa aid bir nümunə lazımdır bizə. Keçirik 2-ci abzasa görə 2-ci abzasda həmin bir-birindən qarşılıq təşkil edən, sinonim təşkil edən nələr yaza bilərik. Deməli, səmadan başqa su hövzəsində dəniz və okeanlarda müşahidə olunması dəlilidir. Və burada deməli, yoldaşlar, qeyd edə bilərik dəlil və sübut ifadəsini, yəni bu mətnən onu yazmaq mümkündür. Və keçirik növbətiyə. Növbətisində isə deməli cisim və əşya sözlərini görürük buradan. Cisim və əşya. Bunları da bu formada, yəni bir-birinin qarşılığı kimi qeyd eləmək olar. Və əlavə olaraq nə yaza bilərik? Heyrətə gəlmək və təəccüblənmək. Deməli, burada cisimlə əşyanı və heyrətə gəlməklə təəccüblənməyi də götürmək olar. Bu qədər dəyərli izləyicilər, diqqətinizə görə təşəkkürlər. Hər birinizə uğurlar arzu edirəm.